Ghana'nın at, baharma, tip firması, Atferi Bites adlı dermanla koronavirüsün mualicesini tapdığını iddia edib. Bu barədə Xəbər Global məlumat yayıb. Tip şirkəti olaraq bizim vəzifəmiz istənilən xəstəliyə qarşı çarə tapmaqdır. Koronavirus 19 yayılır və biz heç bir şey etmədən oturaraq bunun qarşısını ala bilmərik. Biz de Advani Bitres'in koronavirüse çare olacağına çok inanarak hazırladık diye şirketin açıklamasında bildirilir.